Hər vaxtınız xeyir olsun, dəyərli dostlar, bizi izləyən tamaşaçılarımız. Biz yenidən gəldik sizinlə görüşə. Bəli, özdə əliboş gəlməmişik. Yeməklərlə gəlmişik, dadlı yeməklər bişirəcəklər. Çünki bugünkü cütlüklər, bugünkü yarışacaq insanlar bizə deyirlər ki, biz bişirdiyimiz yeməyi indiyə qədər heç kim bişirməyib, dadından doya bilməyəcəksiniz. Belə deyiblər. İndi bilmirəm, sonra nə olacaq. Əlbəttə ki, verilişin ərsəyə gəlməsində bizə dəstək olan xüsusi sponsorumuz Mamacan restoranına və Bravo Marketlər şəbəkəsinə təşəkkürlərimizi bildiririk və Zeda Zena limonadlarına. İndi burada iki komanda var və bilmirəm, komandın da özlərini ad seçəcəklər. Digər komandalar demişlər ki, art, nə bilim kimsə deyir ki, biz yeni star, özləri bilərlər. İndi məndən sağdakı komanda görək hansı komandadır. Salam əleyküm. Salam. Necəsiz? Yaxşı olun. Bayaqdan xanım burada gəzir. Özü üçün, hələ bir çəkişə başlamazdan əvvəl. Bax, belə çox aktiv bir xanım. Adınız nədir xanım? Günel. Günel xanım, oxuya bilirsiniz mahnı. Ya okuduğunuz yalandan evi. Yok yok yok, üzümüzü belirleyelim. O harici okuduğunuz baydı, o hansıydı bayağı okuyordu Zeyn. O bir tane okuyardı. O şey yapmaz. Yalan değil. Ya, bak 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 bak. Nasıl okuyordu zaten? Erbar bari bari yonke. Yadımdan çıktı. Bilseydi bayağı çekerdi biz onu. Vallahi yadımdan çıktı. Kan gelir değil burada. Aa, hara, biri kaçırıyor, biri kaçırıyor. Kadın öz kayfını. Erbar tek tersi. Hansı manıydı? Люб меня, люби, жаркий магдом, ночью и днем. Bayağı amma bir kere çok umurdu. Bayağı da çok yürüdü. Ben onu niye başka dilde şeydim? Başka şey ne işle meşgulsunuz? İşiniz, sənətiniz, peşəniz? Təşkilatçı aparıcı kadın toylarında. Evde de yemek pişirirəm. Evde yemek pişirirsiniz. Kadın toylarında, yani sırf hanımlar olan toylarında. Bəli, Bakı toylarında. Bakı toylarında. Ne güzel. Siz ne işle meşgulsunuz? Ben parfümerim, hediye. Cürüşü, dekoruşu. Adınız nədir? Kərimov Kamil. Kamil. Və bir yerdə komanda necə olduq? Biz bacım uşağı. Haa. Xalabala. Xalabala. Həli komandamızda Xalabala. Xalabala komandası. Çox həllə komanda olacaq. Xalabala. Xala pişirəcək, bala yiyəcək. Yoxsa bala pişirəcək? Yox, yox. Xala pişirəcək. Xala pişirəcək. Yəyisə. Hazır olun pişirməyə. Hazır olun. Sizdə necədir? Bibi. Bibi? Bibi oğlu. Bibi oğludur sizin. Yo yo, bu kardeşim uşağıdır, mən bibisi yaradım. Bibi, kardeş uşağı. Sizde xala, bala sizde necə olacaq? Bibi, bala? Bibi, bala. Bibi, bala. Bala, bibi. Məncə belə öyrə olsun. Bala, bibi komandası. Xala, bala komandası. Çox həyəli komandalardır. Nə işlə məşğuldur? Tələbəyəm işləyirəm. Harada işləyirsən? Şirkətdə işləyirsən. Çox gözəl. Harada oxuyursan? Mən peşədə oxuyam. Peşə məktəbi. Hansı peşə üzrə? Avtoelektrik. Elektrik. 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 Haa, elektrik. Çok güzel. Siz ne işle meşgulsunuz? Müəllimim. Musiqi kolejində. Aha, müəllimsiniz. Tələbələriniz var. Var. Anaca sizə baxırlar. Və o tələbələrə əhval ruhiyyənizi hansı notla bildirərdiniz? Majorda. Ancaq majorda. Elə isə bildirin görə, necə bildirirsiniz? Major necə bildirmiyorlar? Uraaa! Qalib gələcəm. Qalib gələcək, söz verim. Deməli belə, yemək pişirməklə aranız yəqin ki, var. O, 6 nəfərimiz var, 3 uşaq. Hamıya siz yemək pişirirsiniz. Pişik də var, it də var. İtə də yemək pişirirsiniz. Bəli. Tək ölmətə bax, ya. Biz özümüzə yemək pişirə tapırıq. İt oturur orada gözləyir ki, nə oldu yemək? Özdür ki, məni ən çox sevən itdir. Sizdə heyvan yoxdur ki, evdə? Var. Pişiyin var, adı Nərgizdir. Pişiyin adı Nərgizdir. Bəli. Maraqlı, niyə yəni o pişiyi elə... Bu Nərgiz adını çox istəyirdim. Çox sevirsiniz. Pişiyi də doğuldu bizdə. Mən də adı Nərgiz qoydum. Övladlarınız var. İki qızım var. O qızlardan heç bir Nərgiz olmadı. Yox. Böyüyəndə oldu, akasi oğlan imiş. Deməli, doğulanda adını Nərgiz qoymuşsan. Hə, Nərgiz çağıram. Böyüyəndə başa düşmüşsən ki, bu Nərgiz deyil. Hə, oğlan imiş. Dəyişin də onda. Yox, yox, adını Nərgiz bilmək. Yox, o yaxşı oğlan olmayacaq, o belə oğlan olacaq. Lazım bir. O ad ona təsir edəcək, o erkək pişikdir. Hə. O elə çağıra-çağıra körəcəsin o pişiyi. Elə qəşəyindir, viskasının üstündə şəkil var, atın onu o pişiyi. Nəysə, baxın, mən sadəcə məsələt verim ki, pişiyin adını dəyişin, buna bir erkək adı qoyun ki, o bilsin ki, kişidir. Anasının adı da israfil idi. Bu yaxşı, bu anası niyə israfil idi? Mən nə bilim, qoymuşdum, xoşum gəlir də. Yaxşı, sən adları səhv qoymuşsan da, bacı. Bunu belə qoy, bunu bura qoy. Nəysə, çox maraqlıqız, həqiqətən də. Yemək hansı olacaq? Söyləyəcəm. Yeməyimiz olacaq qozlu zincirli dana əti, yəni təbii ki. Aydındır mı? Deməli, diqqətlə qulaq asırıq ki, bizə nə lazım olacaq ərzaqları toplamaq üçün? Ərzaqlarda səhv olmamalıdır. Artıq əksik ərzaq olmasın. Artıqdırsa yeməyə qatacaqsınız, əksikdirsə yeməyi onsuz pişirəcəksiniz. Diqqətlə qulaq asırıq. Bizə lazımdır
can əti, soğan, albuxara, plovda istifadə olunan alçadır. Körnü yürüyün. Bilmirəm, bu özünüz bilirsiniz. Okay. Necə pişirsəz, onun tadına baxacaq. Duz istiyot, bu heç öz yerində. Sarı kök, zirinc, qoz, zoğal əzmə. Bak, bir də deyirəm. Diqqətlə qulaq asırıq. Sizdə kök yadda saxlayın, sizdə yadda saxlayın. Kömək edin. Dana əti, can əti, soğan, albuxara, plovda istifadə olunan alça, duz istiyot, sarı kök, zirinc, qoz, zoğal əzmə. Aydındır mı? Plovda işləyənin hamısı olmalıdır. Gavalı, nəmin. Bunlar, burada sadaldığımız hamısı olmalıdır. Olmalıdırsa ərzaq çatılmazlı olacaq. Bu bizim əsas kulinarımızın yazdığı siyahıdır və orada onların olmasına və yaxud yoxluğuna fikir verəcək. Hazırıq mı? Bəli. Hazırıq. Gözləri kimin bağlanacaq? Kişilərin yəqin ki. Həmişə kimi, biz yazıq kişilər gözü bağlıdır. Buyur, bağlı qalır. İdarə edən xanımlardır, bibi ilə xaladır. Sonra ərzaqa siz toxunmursunuz. Çalışın, çünki səhvlərə yol verməyin, bunu deyirəm. Ərzaqa toxunsanız, bu sizi cərimələndirə bilər. Verilən vaxtdan tam vaxtında gəlməlisiniz, vaxta geciksəniz, cərimə oluna bilərsiniz. Və biz sizin ərzaq toplamağınıza 4 dəqiqə vaxt verəcəyik. A proporsiyası qolda. Ölçü, ölçü. Siz indi baxın da, siz neçə nəfərli yəni? Siz artıq can ətini götürəndə o can ətinə uyğun da qalan ərzaqları toplamalısınız ki, bundan nə qədər yemək ola bilər. Aydınmı? Yaxşı xalım. Hazırım bir. Hazırım. Diqqətli oluruq. Elə isə çox otda sonra. Yalaqa baxacaq, mən də ömrəyə gedirəm. Yox, gedirəm. Ətə gedirəm. Biz əti özümüz götürəcəyik. Hə, deyəcəyəm, deyəcəyəm, yəqin ki. Gönləndə deyəm mənə. Gəl. Bəs əti necə götürəyik biz? Deyəcəyəm, deyəcəyəm, deyəcəyəm. Ye, burdan olmur. Ay, yox. Oy, çəşdim, çəşdim o yerini. Yəni, doğal əzməsini tapaq. Mən deyək, birinci gedirək başa ədiyyət qazıdır, bir yerə gedirək. Ən axı, siz gedirək. Təhsəm mənə. Mən görmürəm, ha. Ən axı, da qeydəni götürək yollar. Birinci çəkin, nəyə götürək? Hələ ki, sakitçilikdir. Bilirəm, heç kim görünmür. Nə bu tərəfdə, nə bu tərəfdə. Hələ ki, heç bir komanda görsənmür. Amma inanın ki, görsənməyə çalışacaqlar, çünki artıq vaxtımız 4 dəqiqəyə yaxınlaşır. Nə qədər qalıb bizim vaxtımız? Aha, 1 dəqiqə vaxtımız qalıb, xəbərdarlıq edək. Bu, sadəcə xəbərdarlıq edir ki, vaxtınız azalır. Amma hələ ki, heç kim yoxdur. Biz geri. Gəl, bax, sağa bir nəmə əziyyə gödür. Orta nəmə. Orta nəmə. Rəşi buradan keçə bilməyəm. Buradan gəl. Gəl, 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 tursun. Mən nə gözləyəm? Atdım. Hala dönürük. Ətə gedirik. Qabağı da. Hə, gəl. Soğanı da götürün. Hansı soğan? Yən baxın. Qabaqdan dedi ya. Qabaqca soğan mənə. Beləliklə, 4 dəqiqə bitib artıq üzərindən keçməyə başlayıb. Hər iki komanda gecikliklərinə görə, hər iki komanda 50 bal cərimə olundu. Əgər bu daha çox vaxt olsa, bu 100 bala qədər gəlib çıxa bilər. Hələ ki, yox, hələ ki, hələ ki gəlmirlər. Göz çaması lazım, göz çaması lazım. Payanla fırlandıq. Oo, çox pis gəlmişik. Çox umudur. Götür də qələbələ.
Beləliklə, hər iki komanda gəldi. Hə, hər iki komanda geçkib. Özdə əməlli başı geçkiblər. Yəni ayrıldığımız 4 dəqiqə deyil, 5 dəqiqədən sonra gəldiniz. Hər iki komanda 1 dəqiqə gecikdiyinə görə bizdə də belədir ki, əgər 4 dəqiqə bitib saniyələrdirsə 50 bal cərimə olunur. Amma o saniyələr 1 dəqiqə olursa, 1 dəqiqədən sonra gələn bütün dəqiqələrə görə ümumiyyətlə 100 bal çıxardırıq. 100 balı hər komandan çıxırıq. Hər komanda 400 bal qalıb. Amma çox maraqlı bir şey baş verib burada. Biz ikinci komandaya yeməkdə yağın olduğunu söyləmədik ki, görək xanımlar özləri düşünürlərmi ki, yəni yağsız yemək olar, Azər və yağ demədi. Deməsə də biz yağı götürək və hər iki komandada xanımlarımız yağı götürüblər. Ona görə də o cərimə olduğunuz 100 baldan hər komandaya 50 balı qaytarmam. Ki, siz buna diqqət edəmirsiniz. Amma hələ tələsməyin. Hələ orada olmayan şeylər də var. Beləliklə, sizin komandada gəlin baxaq görək nələr var. Can əti göstərin görək. Can əti var. Soğan. Niyə to? Yoxdur. Albuxara. Niyə to? Yoxdur. Özü yox dedi, niyə to? Yoxsa yəni niyə to? Nətə deyir bizə taqoy meyxənə? Duz istiyot. Var. Var. Sarı kök var. Qoz. Qoz da yoxdur. Zoğal əzməsi də yoxdur. O da taxmadığı, gezdiyi bütün rəzləri. Siz məsələrdir ki, onu siz tapmalısınız, bizlik deyil o. Yox, bak ki, marketdə yoxdur. Sizə neçə ərzaqın olmamasını deyək biz indir. Soğan, albuxara, zirinç. Qoz. Zirinç vəbşəy yoxdur. Zoğal əzmə. 5 lazım olan, belə deyək, ərzaq yoxdur. Bu o deməkdir ki, sizdən çıxan o 50 manatı biz təzdən özümüzə qaytardır. Beləliklə, sizin topladığınız ərzaqlar içərisində 5 lazım olan ingredientlər çatmır. Sizdə isə nə yoxdur? Sizdə də onlardan olmayanlardan yoxdur. Bu nədir? Sarı kök, istiyot, duz var, orada da var idi. Əlavə olaraq soğanınız var. Amma sizdə də nə yoxdur? Albuxara yoxdur, düzdürmü? Zirinç yoxdur, qoz da yoxdur və zoğal əzməsi deyil, bu lavaş alçadır. Ona görə də mən belə baxıram ki, vəziyyət eynidir. Vəziyyət eyniləşməyə doğru gedir, amma, soğansız bir şeydir. Soğan burada vacib yeməkdə ingrediyent olduğuna görə biz onlarda dəymirik. Onlar 50, sizsə 100 bal cərimə olursunuz. Çünki heç olmasa soğanla aldatacaq bizi. Soğana görə biz bu yeməyi yeyəcəyik. Məsələn, səhv götürüb ki? Nəyi? Səhv götürsün də, bu soğan vardır, amma səndə soğan da yoxdur. Qozu yoxdur. Yox, heç olmasa səhv götürüb, amma bunu yeməyə qatacaq da, narahat olmayın. Orada nə baş verəcək bilmir yaxı. Siz soğan sevmirsiniz, hə? Mən ona görə soğan götürmədim ki, siz soğan sevmirsiniz. Pişirədə soğansız pişirə. Beləliklə, necə olacaq, nə tər olacaq, bu yemək necə pişəcək? Qoz da, əsas da qoz yoxdur. Bəli, qoz. Necə qoz yaddan çıxa bilər? Qoz elə bir şeydir, yaddan çıxan şeydir. Demişdi mi? Demişdi hələ. Eyb yox. İndi isə gedirik mətbəxə. Bunlar bu komanda soğansız. Qozsuz. Elə qəşən pişirəcəyəmiş. Yəni, bir dənə ətdir də burada gördünüz. Başqa heç nə yoxdur. Ət yiyəcək, yağdır, duz, disiyotlu, sarı kökdür. Sizdə isə ki, burada soğan var, biraz maraqlı olacaq. Gedək mətbəxə. Bugün deyəsən, ac qalacaq. Dəyərli dostlar, bizi izləyənlər, bilirsiniz ki, alış-verişimizi Bravo dedirik. Elə mən də Bravo-dan alış-veriş edirdim ki, çox maraqlı bir kampaniyaya rast gəldim. Bravo Super 5 lotereyası gəlir. Özdə 5-ci surətlə gəlir. Bravo Super 5 lotereyasında siz 5 avtomobildən birinə sahib ola bilərsiniz. Hələ üstəlik başqa hədiyələrimiz də var. Necə olacaq? Deməli, gəlirsiniz bura, Bravo klubla 20 azeyinlik alış-veriş edirsiniz və lotereyada iştirak etmək hüququnu qazanırsınız.
Lotereyada neler var? Yani hansı hediyeler var? 5 Haval M6 avtomobili, 15 adet soyducu, 25 adet televizor, 35 adet kondisyoner ve 25 adet iPhone 15 telefonu. Alışverişin sürprizli heyecanı Bravo'da sizi gözlüyor. Lotereya 30 May 28 İyul tarihlerinde geçerlidir. Bravo, doğru seçim. Hə mama, can. Gələcəm, gözüm üstə. Verilişimizin xüsusi sponsoru Mama Can Restoranı. Gəlin, görün. Beləliklə, bu yemeğin hazırlanmasına kulinar dedi ki 20 dakika vaxt verə bilər. 20 dakika ərzində bu yemek hazır olmalıdır. 20 dakikadan sonra yemeğin dadına bakılacak ve ne diyecek bilmirəm kulinar. Sonda kulinarın fikriyle ve hem de benim fikrimle biz biləcəyik ki hansı komanda pişirdiği yemek yemek olar. Düz pişirilib yoxa yemek olar. Hazırıq mı? Bəli. Vaxta baxırıq, hazırsızsa 20 dəqiqədən sonra stop olacaq. Biraz daha səbirli. Bunlar işler qutarırlar. Onlar ancak gözlürler ki artık yemeyi götürmeyin kodum üstündən. Biraz elə bir sizde sulu alındı, onlar da quru alındı. Bir de soğan var. Hani soğanı vurmam usta. Bura değil de onda. Ama orada... Siz de yer... Akhirde mi uğramadınız? Akhirde mi uğramadınız? Akhirde mi uğramadınız? Ne olsun? Kesin burası çıxardınız. Yok, orası çıxardınız da. Baba burasını götürürdünüz bu tərəfdən. Kalanın aktar. Ne olsun siz? Ətin seçmiş oradan ayrılmalıyız. Ekonomik eləmək öyrənmişsiniz. Oradan yığmadığınız. Burada da ətə... Gərək qozu götürürdü. Qənaət edirsiniz. Ətə qənaət edirsiniz. Baba sen evde pişirmeyin. Kalanın evde fırın. Çörəyin arasında götürür. Bir de ona göre deyirlər de nedir? Ne deyirlər? Bir əli qoyursan, bir əlindən də qırağı qoyursan ki, sonra birdən çatmayan da yenidən əlavə edəyəm. Amma çox qırağı qoymuş. Yox ya. Çox düşüb mənim qırağa. Qırağa çox düşüb. Bir dəqiqə söhbət edin görək. Yaxşıdır bu. Siz niyə götürmədiniz ki o lazım olan hər yeməyə bişirmək üçün? Zoğal, nədir o? Ben dediğim al buxara yox götürmədiniz, sonra koz götürmədiniz. Mən axırda dedim ki, bu... iki dəfə demişəm. Uca, biz, siz bizi çağırandan sonra aləm qatıldı bir-birinə. Biraz gec gələrdiniz, amma bunları yığıb gələrdiniz. Deyim yox, biz siz orada ərzaqa görə cərimə eləyərdik, amma burada yemək əli olardı. Özümüzü itirdik, Uca. Özünüzü itirdiniz. Allah belanı versin. 9 bahasına geldi, bir şey başlayalım. Dəqiqimiz gedir, oradan 9'da kalsın. Bu boyda vaxtı bir dəqiqə geçib. Bu boyda vaxtı büyük yemeklər pişirmiyorlar. Bəli. Ama biz bir dənə ətlər oluyor. Vay, o gündən ki ət də pişmiyor. Ət də pişmiyor. Yatkılar mı?
Sönmedi ki. Yok yok, koy kaynasın. He, koy kaynasın. Geynesin. Geyne. Kızarsın da yok. Ha, geynesin. Geynesin. Ama geynesin. Koy kaynasın. Bakak. Soğan ölmelidir. Soğan ölmelidir. Bəli. Bunlarda ise ölecek bir şey de yok. Siz, bunlar, ölür. Siz neyi öldürürsünüz? Ətin. Ətin soku çekilsin. Aha. Çok sulu kalmasın da. Yani en azından kızarma olmalıydı. Aha. Fərz etdiyimiz kimi zirinç. Hı-hı. Sonra zoğal kuruşu, sonra da ki albuxara. Çünkü o tərzdə ətini bişirecek en azından. Təsəvvür edirik de onu. Haa, ikimiz bugün oskuyordu, biz elə bir şey yaxşı yemək var. O fizyol edəcəkdə, axalay, maxalay edəcəkdə. Yox, bir təsəvvür edəcək ki, yaxşı yeməkdir. Üç dəqiqəmiz qalıb. Xarşılaq var. Üç dəqiqədən sonra bax, pirama üç dəqiqənin sonunda sizin yeməyiniz artıq. Nimçələrin içərisində olmalıdır. Var da, getdi düşünəlim. Qablaşdırılmalıdır. Güya da indi oyla yaranızı sağaltdır. Başqa çarə yoxdur. Başqa çarə yoxdur. Bu boyda əzətə dəyməzdi. Və bu boyda gözləməyə dəyməzdi əslində. Elə pişirməkdən əvvəl gərək biz onların qərarını verərdik ki, siz elə pişirməsəz yaxşıdır. Çünki o lazım olan ədviyyatlar və yaxud da o içərisindəki tərkib hissəsi tam olmadığına görə bəlkə heç pişirməyəsiz deyə. Beləliklə 30 saniyəmiz qalıb. 30 saniyədən sonra mən işarə verəcəm. Bu deməkdir ki, vaxt tamamdır. Bax, tamamdır. Beləliklə, oradan bir çəngəl çıxardın, sizə bir çəngəl çıxardırsınız. Ət bişib, amma bu öyle məhdud, üstəlik də kimisə əli duzu çox sevir. Adam işə lüblü. Bu lüblü ki. Ay Allah, nə qədər duz vurmuşsunuz. Nə qədər duz vurmuşsunuz. İnanmıram ya. İnanın. Yani bu o deyil. Bu da var toyuq çığırtması. Bu isə ət çığırtmasıdır. Bəli. Mən sizinlə razı. Və indi isə təbii ki sizin yeməklərinizə kulinarımız baxacaq. Fikirlərini söyləyəcək, qərarlarını verəcək və ondan sonra da kimin nə əldə etdiyi bəlli olacaq. Buyur, kulinar. Bravo müştərilərinə maksimum keyfiyyət, super sərfəli qiymətlər təklif edir. Bax, bu səbəbdən də Bravo, Bravo Klub loyallıq proqramına start verdi. Bravo alıcıları Bravo Klubla xüsusi endirimlərdən və hədiyəli təkliflərdən yararlana biləcəklər. Beləliklə, Unico tətbiqini yükləyirsiniz, tətbiqə daxil olursunuz və Bravo Klub bölməsini açırsınız. Və əlbəttə ki, sizin üçün məxsusi seçilən təkliflərdən yararlanırsınız. Əla təkliflər üçün Bravo doğru seçim. Dəyərli sponsorumuz, ləzzətli sponsorumuz Zeda Zeni limonadları. Yalnız təbii aromatizatorlardan istifadə olunmaqla istehsal olunur. Təsadüfi deyil ki, istehsal məkanı bol təbii bulaqları ilə məşhur olan Zeda Zeni dağının ətəyində yerləşir. Bax, məhz bu səbəbdən də Zeda Zeni limonadı istehsalında təbiətdən gələn yeraltı təbii filtrlərdən süzülən mineral sulardan istifadə olunur. 2011-ci ildən artıq istehsal olunan bu limonadlar süfrəmizin bəzəyidir. Baxın, armud var, tərxum var, üzüm var və eyni zamanda da krem soda. Yəni, müxtəlif çeşidlərdən var. Hər
insanın ağzının tadına göre bir limonat var. Eliyse Zeda Zeni için ve her zamanda lezzetle yaşayın. Teşekkürler Zeda Zeni. Hə, güya ki pişirdiler. Onsuz gəvvəldən bilirdiniz ki, Allah verdi, bilirdiniz ki, onlar lazım olan ərzaqları tam-tamına toplamayıblar. Ən vacib olan qoz, sirinc yoxdur burada, sonra albuxara yoxdur burada, nə bilim, sonra əzməsi yoxdur. Əlbəttə. Turşu nədir o turşun adı, alçı əzməsi də nəydi? Kulinariya kimi fikrimi bildirmək istəyirəm ki, sadəcə bunların dadına baxmağa da ehtiyac yoxdur. Sıfır qiymətini ilə qiymətləndirəm, sadəcə çəkdikləri əziyyət nəzərə alaraq dadına baxacağım. Dad baxmaq da bu birinci komandanın hazırladığı sadəcə ət qızardıb. Yəni bu qızartdığı ət də düzgün şəkildə qızarmayıb. Çox bəş qızarıbdı yəni. Bu evdə uşaq tək qalanda nəsə bişirib yeməlidir belə şey. Bu da dadına baxır. Bu da ətdir. Başqa şey yoxdur. Bəli, bəli də. Bu da biraz soğan da var deyəsən. Bu ondan maraqlıdır. Biraz irəliləyiş var. Soğan da əlavə edir. Burada irəliləyiş var, düzdür. Xeyr irəliləyiş var, burada soğan var. Mən bu yeməklərə qiymət versəm, bu kulinariya qaydalarına zidd olar. Təqdir olar. Bəli. Ona görə də... Bəli, biz ikimiz də bərabər hiç durmadan rahat şəkildə deyirik ki, hər ikisi sıfır bal alacaqlar və bu yeməklərə görə məbləğ düşmür, çünki ümumiyyətlə, bişirməli olduqları yemək yoxdur burada. Gəldik, çatdıq sona. Ən maraqlısı odur ki, indiyə qədər bizim belə yarışmaçılarımız olmamışdı ki,